Assalamu alaykum, dünya marqashaylardaki Şərq Türkistanlı barlıq vətəndaşlar, yaxşımısınızlar? Mən Asiya Uyğur, hazır Qolandiyada yaşayıram. Bu filmni tarqıtışdım məqsəd Xitayın Şərq Türkistan xalqları üstünə edib barğan barlıq qırğınçılıqlarını rədd qılıb, hətta cəza lağırlarından inkar qılğanlıqlara bolğan narazılığımı bildiriş, şunaqla vətəndəki uruq tuqqanlarım bilən əlaqəmin üzülgənligi haqqında guvahlıq verməkçimən. Mən ailəmdikilər bilən əlaq qılamıqalı bir yerim yıl oldu. Olanın hazır əhvalını bilməyəm. Mən Xitay hükümetinin ailəmdikilərini öz içi alğan barlıq Şərq Türkistanlıq xalqlarga edib bir vaqqan cismani və ruhi zulümlərgə qatıq narazıqımını bildirmə. Şunaqla Xitayın yalğancılıqlarını bütün dünyaya ispatlaş üçün ailəsi bilən əlaqısı üzülgən barlıq Şərq Türkistanlıq qeyrindaşlarını guvaqlıq berişke çakırdım. Şu Asiya Uyghur, Dong Tu Jue San Wu Mi Qi Ren, Mu Qian Sheng Ho Zai He Lan. Wo Yu Zai Dong Tu Jue San De Jia Ren, Zi Bao Kuo Wo De Tong Xue, Tong Shi, He Peng Yu Zai Nei De So Yu Lian Qing Ren Yi Shi Qu Lian Xi. Cong 2017 Nian Dao Zhi Jin, Yi Jin Wu Fa Lian Xi. Zhong Gong Zheng Fu Jing Gao Zhu Wo, Wo De Jia Ren Zai Na Li.